Referans Klinik Laboratoriya Mərkəzinin həkimi Hacıyev Ayşən bugün sizə D-dimer analizi haqqında məlumat verəcəm. COVID-19 pandemiyasına əlaqədar son zamanlar adında sıx-sıx eşitdiyimiz D-dimer analizi nə üçündür? D-dimer analizi damar daxili laxtalanmanı və tromb ehtimalını göstərən analizlərdən biridir. COVID-19 pandemiyası zamanı müşahidə olundu ki, həm orqanizm bu virusa infektə olduqdan sonra hüceyrə daxili baş verən proseslər, həm də ki, orqanizmin bu virusa verdiyi reaksiya nəticəsində damar divarında bir sıra dəyişikliklər baş verir və bu da damar daxili trombo əmələ gəlməsini, laxtalanma əmələ gəlməsini artırır. Buna görə də COVID-19 xəstələrində, pasientlərimizdə ən çox izlənilən analizlərdən biridir. Belə ki, bu koronavirus xəstələrinin bu xəstəliyi hansı səviyyədə keçirmələrində böyük rol oynayır. Bundan başqa COVID-19 xəstələrinin bir çoxu yüksək təzyiq, ürək çatışmazlığı, şəkərli diabetlə əlaqədar olan xəstələrdir. Bu xəstələrdə damar divarlarında baş verən dəyişikliklər damar daxili trombozu və laxtalanmanı artırır. Və nəticədə COVID-19 xəstələrində D-dimer analizinin izlənilməsi xəstələrin xəstəliyi necə keçirəcəyini göstərir. Bu analiz referans klinik laboratoriya mərkəzində icra olunur. Sağlamlığınızı bizə etibar edə bilərsiniz.